Müşən müəllim, bu gün səhər işə gələndə ürəyim qəflətən mənə xəbərdarlıq elədi və mən həyatımda ilk dəfə olaraq harda, hansı şəraitdə ölməyim haqqında fikirləşdim. Yəni, bu müxtəlif məkanlarda ola bilər, metroda ola bilər, avtobusda ola bilər, küçənin ortasında ola bilər. Yəni, mən ilk dəfə bu gün o haqda ciddi şəkildə fikirləşdim. Bəlkə də ölüm-ölümdür deyənlər üçün yəni, bu məkanın hansısa bir aidiyyatı yoxdur. Amma mən düşünürəm ki, hətta ölümün özü də insana ucalıq gətirməlidir. Bu mənada Çingizin ölümü düşünürəm ki, yəni heyrətamiz bir ölümdür, hamının qibdə eləyə biləcəyi bir ölümdür. 26 il bundan əvvəl, iyun ayının 15-də siz ən yaxın dostunuzla bağlı bir ürək ağrısı keçirdiniz. İstəyirəm ki, o günlərə bir nəzər salaq. Çingiz Mustafayev elə adamdır ki, onun məhsusluğu kifayət qədər aydındır. Yəni, o, Azərbaycan xalqının malik olduğu dəyərlərdən biridir. Mənəvi dəyərlərdən biridir. O dəyərlərdəndir ki, onu hər birimiz qorumalıyıq. Ən alimiz də, ən adimiz də. Çingiz Mustafayev kimi adamların qədrini bilmək, əslində öz gələcəyinin qədrini bilməkdir. Öz balalarımın qədrini bilməkdir. Öz namusunun, ismətinin qədrini bilməkdir. Əgər Çingiz Mustafayev kimi insanın qədrini bilmək tədricən arxa plana keçirsə, artıq insanlar, müəyyən bir qrup, müəyyən bir zümrə, canlılar Çingiz haqqında keçmiş və ya ötüb keçmiş zamanda danışırlarsa, mən düşünürəm ki, bu həmin zümrənin, həmin layın, həmin qatın faciəsidir. Və sənə fərqli olaraq, Ləman, mən Çingizin ölümü haqqında heç vaxt fikirləşmirəm. Çingizin ölümü haqqında ona görə fikirləşmirəm. Yox ki, güya Çingiz ölməzdi, bizim pafoslu sözlərimiz var axı, şəhidlik zirvəsində əbədi yer tutub filan. Mən sadəcə olaraq Çingizin ölümündən sonraki həyatının da dinamikası haqqında fikirləşirəm. Çingiz Mustafayev bu dünyaya vida eləyəndən sonra yaşadığı, bizə yaşadığı anlar haqqında fikirləşirəm. İndi bu saatda mənim beynim dedi ki, Çingiz Mustafayev yeganə, nadir həyatını dəyişmiş insanlardandır ki, onların gözləri heç vaxt yumulmur. Onun haqqında demək olmaz ki, o gözlərini əbədi olaraq yumdu. Mümkün deyil. Ona görə ki, nə qədər ki Çingizin çəkdikləri var, biz dünyaya Çingizin gözləri ilə baxmağa məcburuq. Yəni, Qarabağ müharibəsi Çingizi bizə tanıtdı. Çingizi Qarabağ müharibəsinin fonunda biz kəşf elədik. Amma son vaxtlar, indi siz özünüzə toxundunuz bu məsələyə bir ötəri, son vaxtlar Çingiz haqqında danışılanlar heç də bir mənalı deyil. Yəni, elə bir təəssürat yaradılır ki, ya belə deyək də, Çingiz ümumiyyətlə Qarabağa getməyib, ya da ki, bilmirəm, hamı Qarabağda, yəni eyni fədakarlığı göstərib ki, Çingiz burada görünməz olur. Bax, buna istəyirəm bir münasibət bildirəsiniz ki. Mən inanmıram ki, Çingizin görünməzlik şəraitini yaratmaq istəyən qüvvələrin əvvəla Çingiz boyda varlığı qapamağa gücləri çatsın və onların görkəmi Çingizin görkəmi nə qədər böyük olmalıdır ki, Çingiz bağlansın. Bu mümkün deyil. İkinci də ki, mən Çingiz Mustafayev haqqında Azərbaycan cəmiyyətində formalaşmış rəydən xəbərdar olan bir adam kimi Azərbaycan ictimai siyasi proseslərini ölkənin jurnalistikasında baş verənləri dərindən bilən, analiz eləmək iqtidarında olan bir adam kimi Azərbaycan prezidentinin, ölkənin birinci vitse prezidentinin Çingiz Mustafayev haqqında rəyini indi yox, çoxdan bilirəm və Azərbaycan dövləti üçün Çingiz Mustafayevin seçilmiş bir insan olduğunu gözəl bilirəm. Belə olmasaydı Azərbaycanın milli qəhrəmanı olmazdı Çingiz. Və ona görə də sənin toxunduğun məxluqlar haqqında danışarkən mən yalnız bir fikri ifadə edə bilərəm ki, Çingizin ölümü haqqında danışanlarda, olma haqqında danışanlarda çox ustalıqla əslində bir şey eləmək istəyirlər. Çingizdən yapışıb tarixə düşmək istəyirlər. Bu saat biz səninlə danışırıq və eyni zamanda ikimiz də Çingiz haqqında danışdığımız an tarixi şəxsiyyətlərə çevirilirik. Niyə? Çünki biz Çingiz Mustafayev haqqında danışırıq. O adamların da arzularına hörmətlə yanaşmaq lazımdır. Əgər kimsə məbəd tikirsə, tarixə o cür düşür. Kimsə o məbədi yandırırsa, o da qoşulur, sarmaşıq kimi tarixə düşür. Mən fikirləşirəm ki, Azərbaycanda, Azərbaycan tarixində Qarabağ müharibəsinin meydana çıxardığı, ortaya qoyduğu
ən parlaq şəxsiyyətlər sırasında Çingiz Mustafayev var və Çingiz Mustafayev haqqında danışmaq əbədiyyət haqqında danışmaqdır, fədakarlıq haqqında danışmaqdır, qəhrəmanlıq haqqında danışmaqdır. Və Çingiz haqqında fikrimi yekunlaşdırmazdan əvvəl Zabrat aeroportunu xatırlayıram. O aeroportda mən, Vahid və Seyfulla Çingizin yaxınları, dostları, qohumları ilə bərabər Çingizin nəşini gətirən vertolotu gözlədiyimiz anlar yadıma düşür. Həmin günün də səhəri aldığımız məlumat Çingiz haqqında və pis xəbər gəldi. O məlumatın birinci dəfə Çingizin ölümü ilə bağlı olduğunu bizə demədilər. Sadəcə olaraq sonradan bildik ki, xəbər çox pis xəbərdir və Çingiz artıq həlak olub. Bütün bu müddət ərzində mənim yadımda iki epizod qalıb, iki kadr qalıb. Bunlardan biri orada dəmirin altında bir it var idi. İt istinin cırhacırında dilini bayra çıxardıb bərk ləhləyirdi. Və biz həmin o istidə Çingizi gətirəcək vertolotu gözləyirdik. O vertolot gələnə qədər o it də orada idi. O qəribə yadımda indi bu saat dumanlı şəkildə qalmış avalanlıq da orada idi və bütün o proseslər mənim yadımda həm də isti torpağa dəyirik üçün torpaqda qəribə bir fon yaranır. İlğım kimi. İlğım yaranır və o moment mənim yadımdadır. Mənim üçün o gün Çingizi gətirən vertolotun yerləşdiyi ucalıqdan və o dəmir avadanlığın altında uzanıb ləhləyən itlərdən ibarətdir. Ucalıq və itlər. Mən o ucalığa yaxın olmaq istəyirəm. Çingizin həlak olduğu il həm də Azərbaycanın çox qarışıq bir dövrünə təsadüf eləyir. Səhv eləmirəmsə 92-ci il həm də Azərbaycanda hakimiyyət dəyişən il idi. Yəni Əbülfəzil Elçibəy prezident seçildiyi bir il idi. Və üstündən bir ilin tamamında öldüyü ildə yenə də ölkədə çox qarışıq bir vəziyyət vardı. İndi də yeni bir hakimiyyət formalaşırdı Azərbaycanda. Mən düşünürəm ki, o ildə bəlkə də Çingiz sağ olsaydı, Gəncə hadisələrinə yəqin ki, o tələsərdi. Amma o olmadı və siz getdiniz ora. İstəyirəm Gəncə hadisələrindən, yoxsa siz ondan qabaq getmişdinizmi? Buyurun. Gəncə hadisələri ilə bağlı, təbii ki, Azərbaycanda danışmaq imkanı olan, iqtidarı olan insanlar çoxdur. Yəqin ki, jurnalistlər arasında belə bir sıralama yaransa, hə, o sıralamada mən də varam. Yəni, mən də olmuşam orada. Aynəsin reportyoru kimi mən olmuşam orada. Vahid Mustafayev olub orada, Şakir İminbəyli olub orada. İlqar olub. İlqar Mikaylı olub girov orada. Düşüb. Bəli, bəli. Və İlqar hamıdan birinci gedib ümumiyyətlə ora. Girov düşüb, əsir düşüb və s. Mən o hadisələri indi daha sərrast anlayıram, daha sərrast başa düşürəm. Niyə indi daha sərrast, daha anlayışlı başa düşürəm? Ona görə ki, onda mən cəmisi 30 yaşında olan bir adam idim. İndi 55 yaşım var. 30 yaşında insanın düşüncələri ilə 55 yaşında artıq, belə deyək də, ayaqları o dünyaya tələsən bir adamın düşüncələri arasında ciddi fərq var. Bir şeyi dəqiq başa düşdüm mən. Həmin günləri indi bu saat xatırlayanda Azərbaycan dövlətinin, Azərbaycan müstəqilliyinin nə qədər əziz, nə qədər dəyərli olduğunu anlayıram. Bəzən sözlərlə, fikirlərlə biz bunu çatdırmağa çalışırıq. Ay, nə bilim, canım da qurbandır. Ay, nə bilim, balalarım qurbandır müstəqilliyə. Amma gəlin fikirləşək, Azərbaycanın müstəqilliyinin tələb elədiyi yerdə Azərbaycan vətəndaşının hikkəsi və iddiası çıxır ortalığa. Hikkə vətəndaşı ilə dövlət vətəndaşı. Fərqli-fərqli anlayışlardır. Və fikir vermişsinizsə, dünyanın bütün vətəndaş müharibələri məhz o vaxt baş verir ki, onda vətəndaş və dövlət bir-birini anlamır. Gəncə hadisələrinin baş vermə səbəblərindən biri mənə elə gəlir ki, dövlət və vətəndaş münasibətlərindəki anlaşılmazlıq idi. Fikir verin, eyfariyada hakimiyyətə gəlmiş insanlar, Azərbaycan xalqının önündə gedmiş insanlar, 1992-ci ili qəhrəmanlar kimi bir-birinin qolları üzərində keçirmiş və hakimiyyətə yerləmiş insanlar 1993-cü ildə məhz elə həmin ərəfədə artıq məğlub vəziyyətdə kömək axtarırdılar. İndi hərdən fikirləşirəm ki, təsəvvür eləyək ki, o günlər Azərbaycanda Naxçıvan Muxtar Respublikasında Heydər Əliyev olmazdı.
Onda Azərbaycan hakimiyyəti kimin dalıcı gedəcəkdi? Kimdən kömək istəyəcəkdi? Fikirləşmək belə dəhşətdir. Çox qəribə bir münasibət var Azərbaycan, belə deyək, korafəyim və pərakəndə düşüncə tərzində. İnsanlar elə bil ki, təbəqələrə bölünürlər. Heydər Əliyevi tərifləyən insanları söylürlər bir qrup, amma onlar çox fəal olurlar. Heydər Əliyevi tərifləməyən insanları isə qəhrəmanlaşdırırlar. Onlar da elə həmin qrupdurlar. Bir şey unudurlar ki, Heydər Əliyev haqqında heç kəs tərif demir. Heydər Əliyevin sadəcə olaraq gördüyü xidmətləri sadalayır və kənardan bu tərif kimi çıxır. İndi mən xidmət sadalayacağım sizinlə bərabər. 1993-cü il iyun hadisələridir. Azərbaycan hakimiyyətində, establishmentində aləm deyib bir-birinə, sözün bütün mənalarında ölkə başını itirib, belə bir vaxtda Heydər Əliyev gəlir Naxçıvan Muxtar Respublikasından və yavaş-yavaş ölkəni qəbul edir. Bəlkə də bu yeganə haldır ki, mənim indi deyəcəyim cümlə, mühasibat məntiqindən kənar olsa da, həmin günlərin əhval-ruhiyyəsinin atmosferini tam çılpaqlı ilə sübut edir. 1993-cü ilin iyununda Azərbaycanda ciddi bir təhvil-təslim prosesi gedirdi. Bir tərəf təhvil verirdi, təslim olurdu. Amma kimə təhvil verirdi, kimə təslim olurdu, bax bu anlaşılmaz qalırdı. Yadınızdadırsa onda Azərbaycanı Rusiya qoşunları, Sovet qoşunları tərk edirdi. Bəli. Deməli, Sovet qoşunlarının, Rusiya qoşunlarının bəli, tərk elədiyi bir vaxtda hakimiyyətin təhvil verilə biləcəyi bir Rus lütfü yox idi. Altdan-altdan var idi, oğrun-oğrun var idi, amma proses olaraq yox idi. İkinci tərəfdən Azərbaycanda həmin o proseslərin önündə gedən insanlar lazımi qətiyyət göstərmək iqtidarında deyildilər və yaxud onların göstərmək istədikləri qətiyyəti icra eləyənlər yox idilər. Və bu proses ona gətirib çatdırmışdı ki, Azərbaycan artıq 4 yerə, 5 yerə bölünmə ərəfəsində idi. Mən bu hadisələri şəxsən öz qabığımla hiss eləmişəm, dərin hiss eləmişəm, ona görə deyirəm. İstər iyun ayında, istər iyul ayında, istər sonraki proseslərdə, avqust ayında biz yalnız fürsətdən istifadə edərək vəziyyətimizin zəifliyindən bəhrələnən ermənilərin ələ keçirdiyi yaşayış məntəqələrimizi yadımıza salmamalıyıq, nəzərdə saxlamamalıyıq, eyni zamanda bir dövlət olaraq artıq parçalanmaqdan danışmalıyıq. Dövlət olaraq parçalanmaq ciddi məsələ idi. Artıq cənub, şimal, hamısı artıq qarışmaq deyil bu. Elə bil ki, kəsilmişdi və düşmə ərəfəsində idi. Çox böyük bir cərahi ehtiyac var idi ki, kəsilən yerləri geri tiksin və bunu mümkün qədər az qanın eləsin. İndi bəzən deyirlər ki, həmin dövrdə Azərbaycan daha 6 rayon itirdi. Bəli, Azərbaycan itirdi o 6 rayonu. Amma həmin dövrdə, əgər biz dəqiq xatırlayırıqsa, ölkədə gedən prosesləri düzgün təhlil eləyə biliriksə, Heydərli faktorunu nəzərə almasaydıq və o Azərbaycana qayıtmasaydı, söhbət 6 rayondan yox. Söhbət bütün Azərbaycandan gedir, diktə bilərdi və artıq bu proses başlanmışdı. Bəzən iyun ayının 15-ini qurtuluş günü elan edən insanlarla mübahisəyə girən tərəflər tapılır. Nədən qurtulmuşuq, kimdən qurtulmuşuq? Mən o sualın cavabını bilirəm. Biz özümüzdən qurtulmuşuq. Dağıdıcı vətəndaşlıqdan qurtulmuşuq. Ölkəni fəlakətə aparan vətəndaşdan qurtulmuşuq. Bizim sanki başımıza kimsə birdən-birə əmudman bir zərbə vurdu, tərpəndi beynimiz və belə başa düşdü ki, nəsə baş verən proseslər çox dəhşətli bir, fəlakətli bir gələcəyə aparır. Niyə demişəm mən? Baxın, o dövrdə siz ən belə deyək, öndə gedən jurnalistlərdən biriydiniz və təhlil eləmək qabiliyyətiniz də çox yüksəkdir. Yəni o dediyiniz adamları ki, o insanlar o dediyiniz adamları çiyinlərində gətirmişlər, hərəkatdan çıxan adamlar idi, bunlar dövlətin başına keçmişlər. Niyə bunlar idarə eləyə bilmədilər? Naşıydılar. Bax, nə baş verirdi əslində? Tamam, onların idarə eləyə bilməməsinin birinci səbəbini elə sən dedin, naşıydılar. Amma mən fikirləşirəm ki, naşılıqdan başqa bir səbəb də var idi. Adətən yeni vəziyyət cəmiyyətin ona öyrəşməsini tələb edir. Cəmiyyət dünənə qədər onların sırasında olan, onlarla bir yerdə meydana gedən, onlarla bir yerdə meydandan gələn, onlarla bir qabdan yemək yiyən,
Onlarla bir yerdə qaynamış cücə yiyən, qaynamış yumurta yiyən, onlarla bir yerdə adyalın altında yatan, palatkalarda, çadırlarda gecələn insanları birdən sürətlə özlərindən kənarda görməyə başladılar. Və bu bütün ölkələrdə baş verdiyi kimi Azərbaycanda da baş verdi və dünənə qədər onlardan biri olan adamların bu günlər onlardan çox qabaqda olmasını sadəcə olaraq cəmiyyət qəbul etməməyə başladı. Və o adamlar fikirləşdilər ki, bir dəqiqə, niyə o prezidentdir, mən prezident deyiləm, niyə o tutaq ki, nazirdir, mən nazir deyiləm. Həzm edə bilmirəm. Əbülfəz İlçi bəy də hakimiyyətə gələndə, öz ətrafı ilə bərabər gələndə hakimiyyətə təbii ki, müəyyən gözləntilər var idi, insanlar gözləyirdilər ki, Əbülfəz İlçi bəy, o, axı yadınızdadırsa, sənin şəxsən yadında olmalıdır bu. Meydanda daha çox şeir deyirdilər, şairlər daha çox populyar idi. Xəlil Rıza, Mikail Mirzə Paxlısan. Millət yoludur, xalq yoludur, tutduğumuz bir yol, nə bilim, nə belə-belə şeylər. Və gördülər ki, nəsə qafiyələr düz gəlmir. Bu şeirin kupleti deyil bu. Və artıq insanlar içərlərindən qırılmağa başladılar. Adətən bu tərəfə gedmirlər bizimkilər təhlil zamanı. Daha çox başlayırlar ki, nə bilim, xarici kəşfiyyat belə gəldi, xarici kəşfiyyatın ölkə daxilində istifadə elədiyi insanlar belə zəif idilər, Rusiya kəşfiyyatının, digər ölkələrin xarici kəşfiyyat qüvvələrinin Azərbaycanda fəaliyyət göstərməsi müəyyən problemlər yaratdı filan. Bunlar öz yerində, bunlar təbii ki, var idi yəqin ki. Amma ən birinci, 1993-cü ilin hadisələri zamanı gəlin Azərbaycan xalqının özünə aparmağına baxaq. Əbülfəz İlçi bəy ona görə getmədi ki, qüvvələr həddən artıq qeyri-müəyyən idi, qeyri-bərabər idi. Qətiyyənlə deyil. Həmin o dövrdə olan mitinglərdə mən də iştirak eləmişəm, baxmışam. Surət Hüseynov Bakıya gəldikcə yol üstü icra hakimiyyəti başçılarını dəyişirdi, yerini öz adamlarına təyin edirdi və rayonların heç birində müqavimət prosesi baş vermirdi. Elə Əbülfəz İlçi bəyin Bakıda keçirdiyi Xalq cəbhəsinin sonuncu müqavimət mitingidir mənim yadımdadır. İskəndər Həmidovun gözünə taxdığı iynə yadımdadır. Bu iynəyin altında gözünə axan yaş yadımdadır. Və mən bütün bunlardan sonra başa düşdüm ki, Əbülfəz İlçi bəyin hakimiyyəti artıq gedəcək. Əbülfəz İlçi bəyin tərəfdarları ilə Əbülfəz İlçi bəyin əleyhdarları arasında gedən mübarizədə Əbülfəz İlçi bəyin əleyhdarları öz laqeydlikləri ilə hər şey elədilər ki, İlçi bəy getsin. Və İlçi bəyin kələkə səfəri də onun tərəfdarlarının İlçi bəyi edə biləcəyi və etdiyi sonuncu köməkdir. O, yadınızdadırsa, Heydər Əliyev mətbuat konferansı keçirdi. Artıq Əbülfəz İlçi bəy kələkidə idi. Proses yavaş-yavaş Bakıya, Azərbaycan xalqının aparıcı qüvvələri tərəfindən, o cümlədən Əbülfəz İlçi bəyin şəxsən dəvəti ilə çağırılmış Heydər Əliyev nəzarətində keçirdi və mətbuat konferansında bir neçə jurnalist sual vermişdi ona. Özü də mətbuat konferansı Milli Məclisdə keçirilirdi. Milli Məclisdə və ona mən belə bir sual verdim ki, Heydər müəllim, mən yadımdadır sualım. Əbülfəz İlçi bəy kələkə gedib. Sizcə, Surət Hüseynovun dəstələri, adamları Naxçıvana kələkə də gedə bilərmi Əbülfəz İlçi bəyin dalıca? Və Heydər Əliyev onda mən düşünürəm ki, proseslərin gedişinə təsir göstərə biləcək son dərəcə vacib bir cavab verdi. Xeyr, gedə bilməz və getməyəcək. Bu, artıq gələcək prezidentin iradəsinin göstəricisidir. Hansı ki, Əbülfəz İlçi bəyə də çatmırdı. Əbülfəz İlçi bəyə bəzən deyirlər ki, onu humanizm yıxdı, ifrat demokratiya yıxdı. Bilirsiniz, mən biraz belə məsələlərdə reallığın tərəfindəyəm. Ona görə ki, əgər həmin dövrü biz xatırlayırıqsa, Əbülfəz İlçi bəy məhz bütün bu proseslərlə üzləşəndə biz ölkədə gedən prosesləri göstərmək iqtidarında deyildik. Bizim kanalımız artıq, səhv edəmsə, Rəhim Qaziyevin istifa bəyanatı verdiyi verilişi efirdə göstərdiyimizə görə bağlanmışdıq. Və biz bir də fəaliyyətə başladıq. Heydər Əliyev Azərbaycana qayıdandan sonra, artıq proseslərə nəzarət eləməyə başlayandan sonra... Yəni, təxminən nə qədər siz bağlı qaldınız? 93-cü ilə gedir də? 93-cü ilə gedir söhbət. Vaqif Mustafazadənin ad günü ilə bağlı axırıncı verilişimiz efirə gedəndən sonra biz efirdə olmadıq. Bir də iyul ayında efirə çıxdıq və mənim yadımda da o efirə də biz Şəhidlər Xiyabanında stand-up-la çıxdıq biz. Və biz o proqramı efirə göstərə bilmirdik. Ona görə ki, bizim həmin o demokrat Əbülfəz İlçi bəy bağlamışdı. Və Əbülfəz İlçi bəy, yəni mahiyyətinin demokratik olub-olmadığını mən bugün də mübahisəli fakt olaraq qəbul edirəm. Mən şəxsən düşünürəm ki, əgər onda
bu proseslər baş verməsəydi, vəziyyət tamamilə başqa bir şəkil ala bilərdi və Əbülfəz Elçi bəyin hakimiyyətinin proseslərlə, həmin o dövrdə üzləşmiş o konfliktlərlə bağlı tutduğu mövqə daha şəffaf, daha obyektiv şəkildə işıqlandırıla bilərdi. Mən belə başa düşdüm ki, siz hətta Gəncə hadisələrini işıqlandırmağa gedəndə də belə sizin kanal fəaliyyət göstərmirdi. Yox, yox, mən ümumiyyətlə sadəcə gedirdiniz çəkməyə. İyun ayının 4-də biz Gəncə gedəndə mən ac idim. Rəsmən aclıq elan eləmiş idim. Aclığımın da səbəbi bizim kanalımızın bağlanmasına etirazım idi. Mənim yadımdadır, Allah rəhmət eləsin Elmira Əmrah qızına, biz Gəncə gedəndə artıq onun təkidi altında mən aclıq aksiyasını dayandırdım və biz Gəncəyə getdik. Bizim Gəncə çəkilişlərimizdə, digər çəkilişlərimizdə tamaşaçıların diqqətinə yalnız o vaxt təqdim olundu ki, artıq Heydəliyev bizə efirə qayıdışa icazə verdi. Hələm onda da yadımdadır ki, belə bir cümlə demişdim ki, polkovnikə məktub yoxdur, polkovnik Surət Hüseynov idi və sonra da Heydər Əliyevin general rütbəsinə Eyham Rorab belə bir cümlə demişdim ki, artıq köhnə ayları doğrayıb ulduz düzəldirlər. Belə bir replikam da var idi. Yəni, Eyhamla mən gedən proseslərə münasibətimi bildirmişdim. Əsas məsələ, bilirsən nə deyidi? Əsas məsələ onda idi ki, 1993-cü il Azərbaycan xalqının daxilən, mənən keçid mərhələsi idi. Keçid mərhələsi idi. Bir xalq başqa bir xalqa keçirdi. Dövlətin əhəmiyyətini başa düşən xalq yaranırdı. 1991, 1989, 88, 92-ci il hər il bir prezident dəyişən Azərbaycan xalqı artıq başa düşürdü ki, dövlət deyilən şey hər halda çox dəyərli bir anlayışdır, məfhumdur, onu qorumaq lazımdır. Bax, o 1993-cü ili digər illərdən fərqləndirən buydu. Artıq biz başa düşməyə başlamışdıq ki, yeni qüvvə gəlir, Heydər Əliyev nə Mütəllibovdur, nə Vəzirovdur, nə Elçi bəydir, heç kəs deyil. Heydər Əliyev doğrudan da hakimiyyət ustadıdır və bu ustad Azərbaycan vətəndaşına dövlətin qiymətini, əhəmiyyətini çatdıracaq. Və bu qüvvələr Azərbaycan dövlətinin əhəmiyyətini, qiymətini o həddə çatdıracaq ki, vətəndaş artıq onu bir də itirmək istəməyəcək. Məsələn, mənim üçün indiki hakimiyyət, İlham Əliyev, Əliyevçilik Azərbaycanın dövlətçiliyinin rəsmən rəmzidir. Və bilirəm ki, Azərbaycan prezidenti İlham Əliyev canından keçər, amma müstəqilliyindən keçməz bu dövlətin. Çünki onu buna vadar eləyən səbəblər o qədərdir ki, səbəblər barədə çox danışmaq istəmirəm. Qayıdıram 1993-cü ilin iyun hadisələrinə. Bəli. O hadisələr Azərbaycan vətəndaşı və Azərbaycan dövləti arasında gedən prosesləri bir dəfəlik həll elədi. O başlanğıcı idi. 93-cü ildə Azərbaycanda silahlı müxalifətə birinci zərbə vuruldu. 1994-cü ilin oktyabrında silahlı müxalifətə ikinci zərbə vuruldu. Özə fikir verirsinizsə, birincidə və ikincidə eyni adamları idilər. Üçüncü dəfə 1995-ci ilin mart ayında Azərbaycanda silahlı müxalifətə sonuncu sarsıdıcı zərbə vuruldu və bununla da məsələ bitdi. Və yəni, bu üç qüvvənin dediyiniz bu üç qüvvənin hər biri də Azərbaycanda daxili vəziyyətin gərginləşməsində maraqlı olan qüvvələr idi də? Daxili vəziyyətin gərginləşməsində maraqlı olan qüvvələrdir demək olar. Onlar Azərbaycanda vəziyyəti kökündən dəyişmək istəyirdilər demək olar. Onlar Azərbaycan dövlətini, Azərbaycan xalqını, Azərbaycan hakimiyyətini bəlkə də qədərincə, dəyərincə başa düşməyən qüvvələrdir demək olar. Amma əsas bir faktı demək olar ki, həmin dövrdə Azərbaycan silahlı müxalifəti məhz Heydər Əliyevin iştirakı ilə zərərsizləşdirildi. Və onun da məşqini Heydər Əliyev 1992-ci ilin oktyabrında Naxçıvanda keçmişdi. Sədərək? Yadında yox, sədərək deyildi. Naxçıvanda, ara qarışanda sözünü konkretləşdirək. Yadındadırsa, 92-ci ildə Əbülfəz Elçi bəy hakimiyyəti Daxili İşlər Naziri təyin eləmişdilər Naxçıvan Muxtar Respublika üçün. Naxçıvan Muxtar Respublikasında da Heydər Əliyev idi məclisin sədri. Bakının təyin elədiyi namizədi Daxili İşlər Naziri kimi Naxçıvan Muxtar Respublikası qəbul eləmədi. Bu proseslərdə Heydər Əliyevin birbaşa iradəsi altında baş verirdi. Yəni, niyə onlar qəbul eləmirdilər? Mənim Heydər Əliyevlə müsahibəm olub. Gəl, xatırlayıram. Və o müsahibə zamanı da Heydər Əliyev hələ ondan söhbətdən xeyli əvvəl demişdi ki, bədən tərbiyəsi müəllimlərini, işini, peşəsini bilməyən adamları vəzifələrə təyin edirlər. Naxçıvan xüsusi zonadır. Bura ermənilərin blokada şəraitini saxladığı bir respublikadır, ərazidir. Burada belə adamları iş başında saxlamaq olmaz. Və işin başında elə adam gətirməli lazımdır ki, o adam daxili işlərinə nəzarət edə bilsin Naxçıvan Muxtar Respublikasının. Və Naxçıvan Muxtar Respublikası ona görə Daxili İşlər Nazirini qəbul etmədi. Bu zaman İskəndər Həmidovun
Daxili İşlər Naziri olaraq Naxçıvan Muxtar Respublikasına nazir təyin etmək iradəsi müqavimətlə rastlaşdı və Elçi bəy hökuməti Naxçıvandan birinci sarsıdıcı zərbəni aldı və onda Əbülfəz Elçi bəyin hakimiyyəti, mən niyə Əbülfəz Elçi bəy hakimiyyəti deyirəm? Çünki qərarların hamısını hər halda nəzərə alsaq ki, Prezident Administrasiyası verir bugün də onda da, onlar ora öz nümayəndələrini, təqdimatını zorla həyata keçirmək istəyirdilər. Bax, onda Heydər Əliyev Naxçıvan Ali Məclisinin qabağına bütün Naxçıvanlıları yığdı. Və sonradan bu metodu 1994-cü oktyabrında Heydər Əliyev Bakıda Ağibin qabağında elədi və yeri gəlmişkən Heydər Əliyevin bu texnologiyasından 2016-cı ilin iyul hadisələri zamanı Ərdoğan da tətbiq elədi İstanbulda, Ankarada türk xalqını çağırdı öz ətrafına və qiyam təhlükəsinin qarşısını aldı. Yəni, mənim üçün bu hakimiyyətin yox, məhz Heydər Əliyevin dövləti müdafiə düsturu. Bu düsturu dəfələrlə yoxlayıb Azərbaycan prezidenti olaraq Heydər Əliyev, istər Naxçıvanın rəhbəri olaraq Naxçıvanda yoxlayıb və Bakıda da yoxlayıb Azərbaycanın rəhbəri olaraq. Bununla da Azərbaycanda silahlı müxalifət məsələsinə son qoyuldu. 1993-cü il iyun hadisələrinin Azərbaycan dövləti üçün fəcih sonluğu ola bilərdi. Çox ciddi, təhlükəli vəziyyət vəd olunurdu. Fikirləşin, deməli, ölkədə Cənubda Əlikram Hümbətovun tərəfdarları ciddi şəkildə fəallaşmışdılar. Mənim yadımdadır, Əlikram Hümbətovun tərəfdarları belə bir şuarla çıxmışlar ortalığa ki, düşmən ermənilər, ermənilər Biləsuvardan bu yana keçməməlidir. Çox təhlükəli şuarlar idi bu, şuar idi. Onların o Lənkəranın məşhur meşəsi var idi, səhv eləmirəmsə Haftonu meşəsi idi. O meşədə xeyli mübarizə aparmaq istəyirdilər, amma bu mübarizə nəticəsiz oldu, çünki qüvvələr bir qeyri-bərabər idi. Heydər Əliyevin nüfuzu Azərbaycan xalqına kifayət elədi ki, istər şimalda Sadvalçıları, istər Cənubda Əlikram Hümbətovun Talış Muğan Respublikası ideyası ətrafında avantürlərlə məşğul olan insanları zərərsizləşdirsin. Və bununla da məsələ bitdi. Amma 1993-cü ilin hadisələrinin bütün xırdalıqları və təfərrüatları barədə biz danışanda bir şey nəzər almalıyıq ki, həmin hadisələri planlaşdıran qüvvələr var idisə belə, senaristlər, kombinatorlar, dekoratorlar var idisə belə, onlar bir şey nəzər almamışlar. Heydər Əliyev faktor nəzər almamışlar. Çünki onların aləmində ölkədə qiyam baş verməli idi. Əbülfəz Elçi bəy başda olmaqla qeyri peşəkar, amma səmimi demokrat qüvvələr hakimiyyətdən çıxıb getməli idilər. Yerini peşəkar, amma qeyri vətənpərvər qüvvələr tutmalı idi. Və bu zaman Əbülfəz Elçi bəy, mən bilmirəm, yəqin ki, Allahın hansısa siqnalı vasitəsilə, həmin dövrdə milyon dənə səhv cəmisi bir düz qərarın içərisindən ən düzünü seçə bildi və Heydər Əliyevi Bakıya dəvət elədi. Və bununla da məsələ bitdi. Və Heydər Əliyev mənim yadımdadır, Milli Məclisə necə gəlmişdi. O günləri mən xatırlayıram. Sürət Hüseynovun adamları parlamentin girəcəyində Heydər Əliyevi necə yoxluyurdular. Heydər Əliyev tək pəncə ilə, əlində pəncə ilə belə yoxladılar, belə-belə aparatlarına yoxladılar. Yanında bəylər müəllim var idi, digərləri var idi. Amma o, Heydər Əliyevin Azərbaycanda hakimiyyətə gəlişinin birinci günüydü. Heç vaxt dünyada lider hakimiyyəti belə gəlmir sözünün həm fizikə, mənəvi mənasında. Bu cür təhlükəsizliyini yoxladılar və elə bil ki, Azərbaycan cəmiyyətinə göstərdilər ki, baxın, Heydər Əliyev heç nəsiz gəlir, hər şey olanlarla müharibəyə girir, mübarizəyə girir, hər şeyə sahib olur, bu insanların heç nə olduğunu sübut edir. Və doğrudan da taliyə göstərdik ki, o insanlar doğrudan da heç nədir. Çox sağ olun səmimi söhbətə görə. Allah ruhlarını şad eləsin. Təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ olun.